Dəyişikliyə əsasən Azərbaycanda buğdanın idxalı və satışı, buğda ununun və çörəyin istehsalı və satışı daha bir il vergidən azad olunacaq. Yəni, vergidən azad etmə 2020-ci ili də əhatə edəcək. Bu güzəşt 2017-ci ildən tətbiq edilir. Güzəştlər kəpəyin istehsalı və satışına da aiddir. Belə ki, məcəllənin 164-cü, yəni vergi ödəməkdən azad edilmə maddəsində də kəpəyin istehsalı və satışı 2019-cu il martın 1-dən 2 il müddətinə sözləri əlavə olunub.